Huawei P40 flagman smartfon seriyasının dəqiq təqdimat tarixi məlum olub. Huawei şirkətinin Barcelona'da baş tutmuş təqdimat tədbiri çərçivəsində şirkət təkcə öz yeni məhsullarını göstərmədi, həmçinin P40 və P40 Pro flagman smartfonun modellərinin təqdimat tarixlərini də açıqladı. Beləliklə, təqdimat tədbiri çərçivəsində şirkətin mobil şöbəsinin rəhbəri olan Richard Yu'nun sözlərinə əsasən P40 və P40 Pro smartfonları 26 mart tarixində Parisdə təqdim olunacaqlar. Əgər şirkət dəqiq təqdimat tarixini qeyd edibsə, deməli, koronavirus sözü gedən tədbirin keçilməsinə mane olmayacaq. Təbii ki, təqdimat tarixini elan edəndən sonra Richard Yu sözü gedən smartfonlar barəsində heç bir məlumat verməyib.